Yəqin çoxlarınız şahid olubsunuz. Ümumiyyətlə, oğlan uşaqları atalarının gücü haqqında danışmağı xoşlayırlar. Və atalarının güclü olduğunu da şillə yaxud yumruq deyəndə hiss eləyirlər çoxu. Sonra həm yaşıtlarına danışırlar ki, atam məni vurdu, 3 metrə uçdum. Yaxud insafına görə hərə bir rəqəm deyir, 5 metrə də uçanlar olur. İndi uşaqdır, bundan nə gözləyəsən? Atasından qürur duymaq istəyir və biraz da şişirdir. Haqqıdır. Burada qəribə heç nə yoxdur. Ancaq bu günlərdə bir alim atasının gücündən danışırdı. Deyir, 30 yaşından sonra, yəni artıq ailə sahibidir və atası bunu usta şilləsinə qonaq eləyib. Və deyir, onu da bildim ki, atam nə qədər güclüdür. Atası da kifayət qədər məşhur alim idi. Ona qulaq asanda mən səmimisə deyirəm, düşündüm ki, nə bunun özündən Azərbaycan elmi bir xeyir görmədi, nə atasından bir xeyir görmədi. Ancaq görünür, Azərbaycan idmanı böyük bir idmansını itirib. Allah rəhmət eləsin. İndi bax, İsa Qəmbər hərbi texnika barədə, F-16-lar barədə, bax, həmin o alim səviyyəsində danışır. F-16-lar gələcək, bu lendlis F-16 bilirsiniz nədir? F-16 yadınızdadır, 44 günlük savaş dönəmində ermənilər qorxuya düşmüşlər ki, Azərbaycanda Türkiyənin F-16-ları hazırdır. Ya F-16 Rusiyanın hərbi təyyarələrindən o qədər üstün bir vasitədir, amma Amerikanın özü üçün F-16-dan sonra F-35 də var, nə də var. Deyir, bilirsiniz F-16-lar nədir? Yandakılar da diqqət kəsilirlər ki, indi bu bütün titulları olan bir adam. Yəqin ki, elə dəyərli informasiya verər ki, sonradan bunu biz hardasa istifadə eləyərik. Gör-götür dünyasıdır. İsa Qəmbər deyir ki, birincisi, yeri gəlmişkən onu da deyim ki, lentliz qanunu çərçivəsində hansı silahların veriləcəyi məxvidir. Ancaq F-16-ların verilməyəcəyi dəqiqdir. Yaxud sıfıra yaxındır ehtimal. Bu yaxınlarda Amerika Birləşmiş Ştatlarının Ukraynada müvəqqət işlər vəkili elan elədi ki, biz Sovet təyyarələri vermək istəyirik. Amerika təyyarələri versək, onları öyrətmək lazımdır. Ona görə F-16-ların gəlmək ehtimalı yoxdur. Ancaq indi İsa Qəmbər F-16-nı vəsf eləyir, mədh eləyir və görün hansı sözlərdən istifadə eləyir. Deyir ki, yadınızdadır müharibə vaxtı, ermənilər qorxuya düşmüşdülər ki, Azərbaycanda F-16-lar var. Yəni, hamının danışdığı hadisədə, Azərbaycanda bunu bir-birinə danışmayan demək olar ki, adam yoxdur. F-16-ları fəxr edirdik, təbii ki, Türk qardaşlarımız gətirmişdilər. Ancaq indi hərbi ekspert İsa Qəmbərin deyəcəyi söz budur mu? Yox, davam edir. Deyir ki, F-16-lar Rusiyanın hərbi təyyarələrindən o qədər bir üstün vasitədir. Siz cümlənin sambalına fikir verirsinizmi? F-16-lar Rusiyanın hərbi təyyarələrindən o qədər üstün bir vasitədir. Nə qədər? Nə ilə ölçülür bu? Nə ilə ölçülür? Nə deməkdir bu? O qədər üstün bir vasitədir. Belə də alim cümləsi olar. Davam eləyir. Ancaq deyir, ondan sonra F-35 var, nə bilim nə var, bu da alim sözü da, nə bilim nə var, deyilənə görə, filan filan. Yəni, belə çıxır ki, F-35 F-16-nın daha təkmilləşmiş formasıdır. Halbuki, bunlar tamamilə bir-birindən fərqli təyyarələrdir. Və sən söz demək istəyirsənsə, cəmaatın qarşısına çıxıb. Heç olmasa 3 cümlə oxu da. 3 cümlə oxu da, 3 cümlə. Axı, ayıbdır, xalqın arasında yayılmış o sözləri durub sən möhtəbər bir söz kimi xalqa təqdim eləməyə qalxırsan. Yəni, bunu bilməyən yoxdur ki. Sən xalqın bilmədiklərindən danış. F-16-lar 4-cü nəsil təyyarələrdir. Amerikanın ən yaxşı təyyarələri sayılmır. Ondan sonra F-22-lər istehsal olunub.
En mükemmeli F-22'ler hesabı olunur ve Amerika bunu hiç kime satmıyor. F-16'lar demiyorlar ki Amerika satmıyor. F-22'ler çok yüksek seviyeli teyarelerdi. Onların Rus teyarelerinin üstünlüğü ne dedi? 50 kilometreden artık mesafede olan Rus teyarelerini görebilirler ve raketle vurabilirler. 50 kilometreden artık. Ancak 0-40 kilometrede Rus teyareler üstündü. Çünkü onlar daha manevriydiler. Ve yakın dövüşte Rus teyarelerinin rakibi yoktu. Reallık budur. İsa Gamber'in tariflediği o F-35 yerdeki hedefleri vurmak için nezarda tutulup hava dövüşü için değil. Yerdeki hedefleri. Yüngül teyaredi. Tek motorludu. 2 saat yarımdan artık havada kalabilmir. Radarlara görünmeden keçir ve yerdeki hedefleri mahvediyor. Onu ne F-16 ile müqayis eləmək olar, ne F-22 ile müqayis eləmək olar, ne Rusların Su-35'lerinden Su-57'lerinden müqayis eləmək olmaz. Üstelik F-35'ler çok tez-tez qazaya uğrayan teyarelerdi. Artık bir neçəsi bilirsin ki qazaya uğrayıb. Rus teyareleri hem Su-35S hem Su-57'ler dünyada en yüksek manevr kabiliyeti olan teyareler sayılır. 6 saate kadar Su-57 havada kalabilir. 2 motorludur. Daha süratlidir. Daha uzak mesafelere gidebilir. Yani bu teyarelerin heresinin öz üstünlüğü var. Ve hiçbirinin hakkında demek olmaz ki bir o kadar üstün vasitedir. Bu ne demekti? Bu hiç adi insana yaraşan, deyək ki o kadar derin savada olmayan bir insana yaraşan cümle değil. O da ki, alim, strateji düşünce merkezinin rehberi, prezident olmuş adam bu cür kələkötür cümle işlidir. Üstelik Fransa'nın da, Çin'in de kifayet kadar yüksek seviyeli teyareleri var ve onların hərəsini öz üstünlükler var. Müeyyən parametrelere göre Rus teyareleri hamısının üstündü. İlk növbədə de manevr kabiliyetine göre. Bazılarında başkaları üstündü. İndi bu hakikatleri koyup yine de sen öz məqsədini xalqa inandırmak için ki Rusya günü gündən batır, Ukrayna günü gündən güclənir ve artık Rusya'nın sonu gelip istəyirik. Arzuluyoruz Rusya zayıflasın. Ancak yine de deyirəm bunu yalan danışmaqla buna nail olmaq qeyri-mümkündür.